Şimdi burada ustadlar diyeceğim menzilin zada buradan ne de çıkacak? Şam-ı garibanı Hüseyin'e. Bibi can Fatime. O kat evine giden Zehra bura gelmez. Gelip davet edelim hanım gelsin bura ama. Kalı bizim davetimle. Göz üstte besledicin. Münzevi. Göz üstte besledicin. Gördü küllər üstə Amma haqqı nə deyiləcəksən ha Göz üstə bəslədiyin Gördü küllərin üstə Dedi Hüseyin gözün aç yanı və gələn nənədi Ay da da Kesib çıraqları Kesib çıraqları dişanı gəri mən oxuyayım sənə Sen oğul oğlu ölen kalbi yanan biraz azza Aşık ana Ben oğlusundan yaşa gözünden atasa Ne gelip sineyi zehraya külüste yatasa Ya Hüseyin Ya Hüseyin Bah bah gerçi Sen Havva sene kurban Sara sene kurban Keçi salat keçi daha yandırma Ay kundağı göğe giden bala Ay fütrü sen necat veren bala Hani Abbasın hani Ali Eşber Hüseyin yalgı zatı Hüseyin'e ma ya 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 Kurrasa aynı gözümün ışığı bala Sen oğul oğlu yöle Kalbi yanan bir atasa Ben oğulsun anımı Haşa gözünden atasa Ne gelip sineyi zaraya külüste yatar Baba evla bab evla bada yamana Cavabına bağlı Ya umma nana Ha ana ana demiş ya Ana ana demiş ya Yanmışam faragınla Nene başını koy yere bari öpme ya Gerçi ben derdi başın Neyzede bir deste güle Şimdi ama saralıp beleşip kana küle Bu başın eşki salıbdi bana zehranı çöle Men hara küfe hara Eşeğin o keşver oğul Deme nenem geldi bana geldi Geldim ama ne de gördüm daha bilmiyorum. Hadi sağda dostla bağışla. Bala can veren de gözümü bağlamaya geldim özüm ha. Hakikat ol şimdi gördüm ki çıkıp sine ve tar oldu gözüm. Ottum yere sus oldu dizim Kıymadan geldi bazun elde kara mazer oğul Gitmedim kıymaya Korktum yüreğim bir de yana Ağlayan şey benim ha Kırda uşaklar o yana Boyadım bu ağaran saçları maktabda kanal Ay
zülfə olur, rəngi xana ziver oğul. Mən bunları səhərə kim oxuyamaqlayacaqlar. Aşıqlar. Devin abad, devin abad. Zəhranı qazı elə əzun. Mən kəndim abad. Amma burada bir şey var ki, gəldim evində dağlayacaqsın. Əgər Hüseyin olsun. Hüseyin, mənə bax. Hüseyin, niyə göz yuvaşmıyorsan? Nən önsə nə qoq, çox qalmayacaq, yubarı gedəcəm. Aç qanlı gözlərin, mənə naz etmə bir belə. Aç qanlı gözlərin, ay şəbistən də çöldə iləşən nənələ. Aç qanlı gözlərin, mənə naz etmə bir belə. Axir qonağım, gediyəm qoz səfa elə. Verdi cevab nənə, ana münfəiləm, bu şuval edən qanlı gözüm açılmır, keç bu xiyal edən ha. Bu göz yaşım, bu ağlamağım, səhli sanmıram, qan ilə kül dolub gözümə göz açam. Otuq içindir, o xanımı öz növhəsi otuq yedir. Ey nuri, eynim, mənzil müəffarə. Ey nuri, eynim, mənzil müəffarə. Bişəzü, eynim, mənzil müəffarə. Bişəzü, saya salsın sündür gülüzna dursina macan yatma külüşe. Ey nure ey ne manzel muhara. Ay ses ver kurban. Neyzə dəydi öz xanda fiynə. Kərbəla ya Kərbəla, niyə xaqı şifa? Ağlayan gözlər qurban sərvər dinə. Məzlum hu Bir şans o, seyir,